2013. yılın sonunda Rusya birbirinin ardınca baş veren 3 kanlı terör aktı ile sarsıldı. Volgograd şehrinde demir yol vağzalında ve trolleybusta baş veren terör aktları, bundan bir kadar evvel Piatirox şehrinde baş veren partlayışlar Rusya'da real terör problemini bir daha aktuallaşdırdı. 32 nəfərin öldüyü, 100'dən artıq insanın yaralandığı terör aktları təhlükəsli məsələsi ilə bərabər Rusiyaya qarşı hansısa planın işə salındığı ilə bağlı iddiaları yenidən gündəmə gətirdi. Bir sıra müşahidəçilərə görə terör aktlarının əsas hədəfi Soçi Olimpiadası ilə bağlı milyardlar xərcləmiş hökumətin planına zərbə vurmaq, ən nüfuzlu və gəlirli idman yarışına marağı azaltmaqdır. Belə bir təhdidlə bir qədər əvvəl Şimali Qafqazda fəaliyyət göstərən İslamçı qrupların liderləri də çıxış edib. Rusiyada baş verən terror aktlarının yalnız Şimali Qafqazdakı radikal qruplaşmalarla deyil, xarici dövlətlərlə əlaqəli olduğu Putinin müəyyən siyasi qərarlarına görə cəzalandırılması ehtimalı haqda xəbər vermişdik. Xatırladaq ki, bəzi iddialara görə Putin Bəşər Əsədi dəstəklədiyi və faktiki olaraq onun hakimiyyətdə qalmasını təmin etdiyi üçün Ərəb ölkələri tərəfindən radikal İslamçı qruplaşmaların əli ilə terrorla cəzalandırılır. Hətta ötən ilin payızında Reuters agentliyi Yaxın Şərq və Qərbdəki diplomatik qaynaqlara istinadən xəbər yaymışdı ki, Səudiyyə Ərəbistanı kəşfiyyatının başçısı Bəndən bin Sultan Prezident Putinə Əsədə dəstəkdən imtina müqabilində Rusiyadan 5 milyard dollarlıq silah alacağını vəd edib. Eyni zamanda Səudiyyə Ərəbistanının Moskvanın Avropaya təbii qaz ixracına rəqib olmayacağını da Putinin diqqətinə çatdırıb. İddialara görə Putinin bu təklifə yox cavabı verməsindən sonra Səudiyyə hökuməti Rusiyanın başının ağrıyacağı mesajını yollayıb. Politoloq Ərəstin Oruçlu isə fərqli düşünür. Mənə gəlir ki, bu Rusiyanın daxilindəki radikal qüvvələrdir və onlar olimpiada faktorundan istifadə edərək Rusiya hakimiyyətindən müəyyən güclər toparlamağa çalışırlar. Ancaq Rusiyada baş verənlər birbaşa olmasa da, dolayısıyla Azərbaycan üçün də ciddi təhlükə yaradır. Mütəxəssislərin fikrincə, təhlükə həm Azərbaycanın qərb ilə şərqin kəsişdiyi qaynar nöqtədə yerləşməsi ilə bağlıdır, həm də Rusiya kimi bütün dünyada geniş kəşfiyyat və təhlükəsizlik şəbəkəsinə sahib olan ölkənin qarşısını almağa çətinlik çəkdiyi təhlükənin Azərbaycana sıçramaq riski yüksəkdir. Elə Eurovision ərəfəsində Bakıda planlaşdırılan təxribatlar, sələflərlə atışmada hətta MTN zabitinin öldürülməsi, eləcə də ötən il Sumqayıtda sələflərin məscid iddiası ilə başlayan kütləvi etirazları, bu şəhərdə radikal qruplaşmalarla əlaqəli həbslər və nəhayət bir sıra ruhanilərə qarşı terror hədələrinin arxasından real təşkilatların dayandığı göstərdi ki, istənilən zaman Azərbaycanda terror təxribat cəhdləri baş verə bilər. Azərbaycana təsiri belə ola bilər ki, əgər Rusiya hakimiyyəti bu faktor terrorlardan qonşu dövlətlərə qarşı istifadə eləmək istəyir, məsələn, ittiham etmək ki, gəlin ki, terrorçular Azərbaycan arasında keçib gəlib Rusiyada terror törədirlər. Belə bir şey istəsə, buradan istifadə edirlər. Amma ümumiyyətlə isə, belə götürdükdə, öz aparımla gedərsə bütün bu terror aktlarına bağlı proseslər, bunun Azərbaycan heç bir təsiri olmamalıdır. Bu səbəbdən də hazırda hökumət terror təhlükəsinə qarşı hərəkətə keçib. Respublikadan kənarda savaşa qatılanların öncədən zərərsizləşdirilməsi istiqamətində tədbirlər hazırlanır. Artıq Azərbaycan xüsusi xidmət orqanlarının təmsilçiləri Türkiyədə Suriyə ilə sərhəd bölgələrdə araşdırmalara başlayıblar. Onlar Türkiyə xüsusi xidmət orqanlarının dəstəyi ilə azərbaycanlı mücahirlərin xüsusi təlim düşərgələrini müəyyənləşdirərək məlumat toplamaq təşəbbüslərini göstərir. Proses gedir və Azərbaycan dövləti Əsədə qarşı cihad adı ilə Suriyaya getmək istəyənlərin Türkiyədə xüsusi xidmət orqanlarının köməyi ilə nəzarətə alaraq geri qaytarır. Könül Rasimqızı, Vizyon TV.